Salam hörmətli izləyicilər, xoş gördük sizləri Quşlar TV kanalında. Əziz izləyicilər, istədim çəkəm sizə balaca cücələrimi görsədən, görün necə böyüyürlər. İçlərində, baxın, yapımlarda var. Toyuğun altına qoymuşdum 7 dənə, 7-si də çıxdı. İnqubatora 10 dənə qoymuşdum, ondan 3-ü, 4-ü çıxdı, 2-si öldü, 2-si qaldı. Yəni 9 dənə burada yapım var. Bunlar indi hələ ki içindədir. İndi gözləyirəm ki, hava biraz sinsin, həm də balaca bundan sonra, daha doğrusu bundan qabaq olan cücələrimizin 2 ayı tamam olsun, mən onların, belə deyərdim, iynəsini vurub dama buraxacağam. Bunları isə yarı böləcəyəm. Zəifləri burada, yekələri isə onların yerinə salacağam. Və yaxud da bəlkə hələ inkubatora yapım da qoymuşam. O yapımlar da çıxanda, belə deyək, qazlar böyüyəcəkdir bir aya. Yapımlar da çıxanda, yapımları da bir saxlayacağım. Yeminiz adı yaxşı biləcəyim ki, tez böyüsünlər. Onları da ayrı saxlayacağım. İndi hələ ki, baxın, baba, burada bunların yanındadırlar. İndi bu görək, düzdür, bir az əhli verirlər. Ancaq neyim, yerim yoxdur. Amma hələ ki, yaxşı aktivdirlər, yaxşı yiyirlər, eləyirlər. Deməli, baxın, bunlar bəhsiz demirlər. Bir az da izləyicilər. İndi bax, elə bir tövq çıxartdı. Tövq çıxardandan sonra inkubatorda bir az yumurta, bir də görsünüz, boğulu eləyirlər cücələr. 6 dənə cücə var idi, yumurta da doğrusu. Aparım tövğün altında qoydum, çıxmağına 3-4 gün qalmışdı, bir həftə qalmışdı belə. Sabah getdim ki, bilməm, çoxlu üçünü aparıbdı, nədir, yoxdur. Üçü də o üzdə, bu üzdə də tövqdə durub yatmıb. Gətdim, təzədən inkubatora qoydum. O da, bilməm, çıxacaq, çıxmayacaqdır. İndi rahatıq ki, içinə o da çıxarsın, bunu bilmirəm, nə olur. Ondan sonra da o üzdə də bir 4-5 dənə də yumurtlamışdı yapımlar. Deyirdim ki, üstündə yatacaq, onları da yoxa çıxıbdır. Bilməm, indi çovul götürübdür, daşıyıbdır, yoxsa nədir? Yapımlar o bir həyətdə qalırlar, xalamcı məhləsində, yəni boş məhlədir, tüyoxlar yox deyilə, orada qalırlar. Çünki burada yekə tüyoxlar onlara aman vermir, onları çütləşsinlər, eləsinə döyürlər deyilə, ora salmışam ki, bala götürüm, bir görək nə olur. İnşallah yaxşı olur, içində hələ fərə də var, yumurtlamır, onlar da yumurtlayarlar. İndi belə deyək, hələ ki, mayın axırına yuva kimi basıracağam və quru deyir də bunlar yeşilən öcü, belə deyək, mayın axırı öcü bunların 45 günü olacaq, o sənin 2 ayı, 2 aylıqları çıxardacağam, sonra da bir, belə deyək, İyunun 15-dən, 20-dən sonra da iynələrini vurub bunları çıxardacağam. Onda uca buralar, bura deyir, hamısı boşalacaqdır. Təbii ki, indi lalı ördəyimcə çıxsa, görək lalı ördəklərdən nə xəbər, hələ ki, yaxşı tütləşmirlər. İlə biri yumurtluyurdu, onu yumurtasını qırdım ki, toxumsuzdur, basırmadım. 6-7 dən yumurtadan sonra kürtünü, şeylərdim, yumurtasını götürdüm ki, qoy yumurtadan kəsilsin. Sonra təzdən erkəklə tütləşəndə yumurta indi biri yumurtdayır, indi bilməm, o da tütləşir yoxsa yox, onun da belə deyərdim, baxacağam. Əgər mayasız olsa, onu da yumurtasını götürəcəm ki, yatmasın, yəni boş-boş nə yatır, yumurtanı evdə işlədəcəyik. Özüdəki qücərə erkək baladı deyə, o bizdə də anadı, bir ikisi döyür deyə qorxur, yaxın getdim. Mən səhv elədim ki, yekə erkək saxlamadım da, yəni keçən il kimi. Bunlar hamısı bir illikdir. Ona görə tütləşmir. Fərənin biri içinə düşmüşdü cavan fərədən, onun dalınca qaçdı, onun tütləşdi, o da hələ yumurtlamır. Cavan fərələrin öz yaşlarından tütləşir, ancaq analara yaxın getmirlər, yəni qorxurlar deyə. Yəni, ne bilmirəm, nə olacaq, ancaq tütləşməyini tütləşəcəklər, o da yaya yaxın. Yəni, indi mayın axıcaqdır. Orada onlar da yatır, inazada çıxacaq, biraz düzdür. Ördək düzdür, tez yekəlir, ancaq mayda zatda çıxan ördəklər daha yaxşı olur. Belə, nəmin qismət beləymiş. Çıxanda da abunəçilərim yazırdı ki, ördək istəyirik. İnşallah hamısını əlaqə saxlayacaqam, kim də istəyir onlara deyəcəyim, yəni Gəncədə, Gəncə basarda olanlara.
sözünə gətmək istəyirəm. Yəni bunlar da şu iyunun 15-dən sonra bunların da iynəsini vurur. Buraxandan sonra burada ancaq yaponları saxlayacağam, düz yetkənə kimi kəsənək, doğrusu böyük olana kimi satışa gedir. Yaponlardan da indi çox xarşıldır, satmaq fikrim var. Yəni 5-10 dənə özünə analarını zadı saxlayıb, ballarını isə böyüdür, satacağam. Kim də istəsə əlaqə saxlayar bizimlə, belə deyim, yəni özünüz görürsünüz də necə saxlayıram. Təmiz, iynəsi dərman hamısı olunmuş, kəndindən sonra da iynəsini zadı vuracaqam, ondan sonra elə satacaqam. İnşallah əlaqə saxlayarıq, kim də istəsə alar. Bu cücələrin də xoruzlarını satacaqam, yəni fərələri qalacaqdır, sırf xoruzlarını satacaqam. Belə, burada da görürsünüz yemləridir, altına bir də qab qoymuşam, çünki burada görürsünüz yiyib qoyandan sonra başlayırlar eşməyə. Burada da belə bir qab qayırmışam, yəni belə dəmir qabdır, üstünə də sertifika çəkmişəm ki, içinə girib eşməsinə, bax, beləcə yiyirlər. Bunu deməli, indi bilənlər bilir, inşaat yerlərində satılır uzun, şey zat, hamamaz adı o şey vururlar, olan birin zat vuranda lazım olur. Biz də artıq belə qayırmışam, burada mismar vurmuşam ki, əsməsində, yəni oca bizə getməsin. Bu da bruderdir, setkadan nəcizlər tökülür, altında sürməlidir, indi çıxardıq dəyişəsiyəm, hələ vaxt olmur, yağışlı hava, sularıdır, şıx da bunlar da şıxını dəyişmişəm, qırmızı şıxdır, içində istiliyi ölçən və istilikdir də, bir istilik verir, o setka kimidir. Burada da istiliyidir, indi açmışam içini. Belə deyərdim, çəkrəmdə istilik düşüb 27, amma 32-33 dərəcə olur, hələ bir dənə olmam. Çünki içim, belə deyərdim, özlərinin istisi zadı, həm də hava isti keçdiyindən ona görə istisi də olur. Burada da deməli, bax, bunu çox gözəl sistemdir. Qurmuşam, məsəl üçün, 34 ilə 30 arası. 34-də qalxanda, hava çox isti olanda, içi çox isti şey olanda, sönür və düşür, içi soyuyanda 30-a düşəndə belə deyərdim, şey olur, istilik qalxır. Baxın, 33-ə qoymuşam, istiliyini yəni çox tərəfi görsün, az tərəfi isə 31-ə. 31-i düşdü, yanır, dekada istidir, ışıq da özlərində istidir və qalxır. 33-dən yuxarı qalxdı, keçir. Yəni, neçə istəyirsiniz, qoya bilir, 40 azadır da belə qoya bilər. Qalqlarını qaldırlar. Götürüm, sonra qoyaram, onların parçində qoymaq olur. Yəni, bax, belə əzizlərdə istədim çəkəm, paylaşam. İnşallah gələn videomda da böyükləri çəkəcəyəm. Sonra isə cücələrdə qan gedəndə nə vermək lazımdır, o haqda danışıb məlumat verəcəyəm. Həmçinin də cücələrin qızıl baxılma qaydasını, yəni, bax, belə baxsan, görsünüz necə gözəl, sağlam, aktiv cücələr olur. Yəni, o haqda danışıb məlumatlar verəcəyim. Sizin də xahişim odur ki, kanalıma abunə olun və videolarımıza, belə deyərdim, like olun. Sağ olun, əziz izləyicilər, salamat qalın.